Türkiyənin sevilən simalarından Fahriye Evcen sosial media hesabından yeni paylaşımı ilə diqqət çəkib. Gecə saatlarında etdiyi paylaşım qısa zamanda izləyicilərinin marağına səbəb olub. Paylaşdığı fotolarda Evcenin olduqca zövqlü və rahat görünüşü diqqət çəkib. Qara və ağ xallı qısa libas seçən məşhur sima təbii görünüşü və sadə tərzi ilə izləyicilərindən tam qiymət alıb. Tropik havanı xatırladan məkanda çəkilən fotolarda isti işıqlar və daş divarlar görüntülərə xüsusi atmosfer qatıb. Fahriye Evcen paylaşımına sadəcə bir neçə emoji əlavə edərək fikirlərini çox uzatmayıb. Qısa müddət ərzində paylaşımına minlərlə bəyənmə və çoxsaylı şərhlər gəlib. İzləyiciləri onun görünüşünü və seçdiyi libası xüsusilə bəyəniblər. Evcenin yeni paylaşımı sosial mediada yenidən gündəmə gəlməyi bacarıb. Sizcə Evcenin bu yay tərzi necədir? Fikirlərinizi şərhlərdə bizimlə bölüşməyi unutmayın.